Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Xəbərləri sizə isti-isti və operativ çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Qadın sürücü piyadanı vurub, digər maşına çırpdı. Pəncərələri sındıraraq evə daxil olan şəxsi polis saxladı. Tovuz sakini həmkəndlisini odlu silahla hədələyərkən tutuldu. Evdən silah götürdüm, keyfli havasına gəlmişəm. Dərzi özünü asaraq intihar etdi. Alverçilər iş başında yaxalandı. 4000-ə aldığı narkotik vasitəni 7000-ə satmaq istəyərkən tutuldu. Mən də İran vətəndaşından almışdım. Bakıda qadın sürücü dəhşətli qəza törədib. Həmin qəza hadisəsi təhlükəsizlik kamerasının yaddaşına düşüb, süjeti izləyək. Bakıda qadın sürücü piyadanı vurub, digər maşına belə çırpdı. Qadın sürücü idarə etdiyi avtomobillə yolu keçmək istəyən oğlanı vurub. Bir neçə gün öncə baş verən qəzada qarşı yola çıxan sürücü oğlanı vuraraq yolun əks istiqamətində dayanan avtomobilə çırpıb. Müxtəlif dərəcəli bədən xəsarəti alan oğlana ətrafdakı şəxslər kömək ediblər. Hadisə anbaan ətrafda olan təhlükəsizlik kamerasının yaddaşına düşüb. Baş narkotiklərlə mübarizə idarəsinin Cənub bölgəsində regional şöbə əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən şəxslər ifşa olunublar. Lerik rayonu ərazisində keçirilən əməliyyat zamanı Lənkəran rayon sakini Əfqan Ağayev 1 kilogram 210 gram narkotik vasitə olan tiryəki 7000 manata satmaq istəyən zaman polislər tərəfindən saxlanılıb. O ifadəsində narkotik vasitələri tanışı İlham adlı şəxsdən 4000 manata aldığını deyib. Tiryək idi, 1 kilo 100 gram, 4000 almışım, 7000-si verdim. Şöbə əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbirlərinin davamı olaraq narkotik vasitələrin satışı ilə məşğul olan Lənkəran rayon sakini İlham Əskərov da tutularaq istintaqa təqdim edilib. O ifadəsində Əfqan Ağayeva tiryək satdığını etiraf edərək, həmin narkotik vasitələri şəxsiyyəti istintaqa məlum olmayan İran vətəndaşından 1800 manat aldığını bildirib. Məndən alıb, mən də İran vətəndaşından almışdım, tanımadığım bir şəxsdən almışam. Vermişdim Əfqana. Əfqana əmin narkotik vasitə neçə vermişdin? 4000 manat. Şöbə əməkdaşları tərəfindən keçirilən daha bir əməliyyat zamanı Lənkəran rayon sakini Müşfiq Şükürov da narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduğu üçün saxlanılıb. Onun əlindəki bağlamaya baxış zamanı 405 qram qurudulmuş marixuana aşkar edilərək götürülüb. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb və barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Tovuz polisi əlində odlu silah saxlayan şəxsi saxlayıb, rayonun Əyyublu kənd sakini kafelərin birinin qarşısında ictimai asayişi pozmaq istəyib. Onun bu niyyətinin qarşısını polis alıb. Bu zaman ərazidə xidmət aparan qovlar polis bölməsinin əməkdaşları həmin şəxsin əlindən silahı alarkən havaya atəş açılıb, sonuncu tüfəngi ataraq qaçıb. Lakin çox keçmədən həmin şəxs saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, o Şəmkir rayon sakini əvvəllər oğurluğa görə məhkum olunmuş Eynur Həsənovdur. İfadələr işlətməklə əlində olan silahla bir dəfə havaya atəş açıb, Mais Abbasova müxtəlif dərəcəli bədən xəsarəti yetirəcəyi hədəsi ilə müşahidə olunan qərəzli xuliqanlıq hərəkətləri etmişdir. Onun istifadə etdiyi tüfəngin müvafiq sənədlərinin olmadığı, həmçinin həmin gün qeyd edilən kafedə sərxoş halda həmkəndlisi ilə mübahisə etdiyi də müəyyən edilib. Mən də içmişdim, təzən getdim evə. Evdən silah götürüb, keyfli havasına gəlmişəm. Eynur Həsənovdan götürülən odlu silah ekspertizaya təqdim olunub. Onun əməlinə istintaqın yekununda hüquqi qiymət veriləcək. Gəncədə 30 yaşlı dərzi özünü asaraq intihar edib. Gəncə şəhər sakini Sərxan İsmailov özünü yaşadığı evdə asıb. Şəhərdə dərzi işləyən gəncin özünü hansı səbəbdən asdığı dəqiq bilinməsə də, onun bir müddət öncə ailəsindən ayrıldığı deyilir. Faktla bağlı araşdırma aparılır. Və sonda gördüyünüz kimi
heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.